Bu baxın, İlam Əliyevin ətrafında olanlar kimdirsə, biz gözəl bir dəyər türmə yaransın. Mən özüm öz pulumla o türməni tikəcəm. Biz Azərbaycanı azad eləyəndə o türməni mən özüm şəxsi öz pulumla tikəcəm. Siz ilk dəfə açıqladığınız üzr istəyirəm. O türmə həmçinin tikilir ki, inənə kimi oğurluq etmiş, cinayət etmiş məmurlar, prezident ailəsi orada həbsxanada yatacaqdır. Bu türməni mən 100%, 100, -100 şəxsi pulumla tikəcəm o türməni. Mən şəxsi pulumla başqa adamın yox. Şəxsi pulumla tikəcəm. O gün çox yaxında olacaq. İlqar Haciyevin o tikdiyi həbsxanada türmədəki o tikəcək. Sonra bağışlayacaq dövlətimizə. Dövlətimiz orada VIPdir, amma orada yəqin ki, cinayət törədən insanlar oturacaqlar. Bunlar cinayət törədənlər. Bunlar, bunlar elə cinayət törədənlər ki, İlqar və bunlar öz tikdikləri həbsxanada yatmamalılar. Ki Azərbaycan xalqının başa bu uldan asırlar. Hansı ki o bu günləri e, demək Şuralan həbsxanasında insanları qotur basır, qotur basır və o həbsxanalara salınmalıdır. Qoç canları qarışsın görsünlər ki, hansı zülmümdə yaşa- yaşadıblar insanları. Dəyərli dostlar, Tural bəyin namizədliyini biz təkid etmişik. Daha doğrusu Tural bə deyib şəbəs birimiz namizədliyimizi verəcəyində baş verir. Plus sizənin qarşısında dedim ki, Tural bə sən verin namizədliyini və bizim mənim şəxsən prezidenti ideyam yoxdur. Mən çünki o kateqoriyalara düşmürəm. İkili vətəndaşlığım var və bir də ıı, xaricdə yaşayıram. Mən istəmirəm, yəni daha doğrusu istəyirəm ki, TROL bəlkəmin gənc insanlarımız olsun. Elə hesab eləmirsiniz ki, <coughs> ki, biz bilə-bilər ki, biz necə deyirlər, normal seçki mühiti yoxdur. Biz seçkiyə gedirik və onsuz da uzlacaq və niyə gedirik? Biz xalqımızla işləməyə gedirik, dəyər dostlar. Xalqımızla işləməkdir. Xalqımızla sübut edə bilərsiz ki, sənin dövlətinin, sənin ölkənin bu quldura partnaya aparılan səni debillər idarə eləyir. Debillər normal olan kəs polise güvənməz Azərbaycanda. Normal olan prezident polise güvənmaz və dəfələrlə bu deyir ki, mən polisimə polis, polis deməli hər hansı bir cinayət törədilsə törətsin, mən onun haqqında heç bir əlçü götürməyəcəm. Bu normallıqdır, bu anormallıqdır. Bu prezidentin vəzifə səlahiyyətlərini aşmaqdır. Normal insan, ağlı özündə olan insan bu hərəkətləri eləməz. Normal insan tərtər cinayətlərini törətməz, dəyərli dostlar. Normal insan öz xalqını arxı saxılmaq Norman insan tonlarla qızılı illə bir dəfə yüklük gəmlərə yüklüb Rusiyaya göndərməz Putin üçün. Bizim kəndlərimizə qaz tapılmır. Şəhərin özündə belə qaz tapılmır. Qazı limit qoyurlar qaza. Yəni bu nə təhr olur ki, mən qaz satım başqa yerə. Gürcüstanda qazın qiyməti Azərbaycandan gələn Gürcüstanda qazın qiyməti Azərbaycandan ucuzdur. Başqa yerə Türkiyə də Azərbaycandan ucuzdur. Nə təhr olur bu? Bu nəqliyyat xərci var, bu gömrük xərci var, başqa-başqa başqa xərclər var. Niyə orada ucuz olmalıdı, bizdə baş olmalıdı? Ümumiyyətlə ərzaq özü Ərzaq gözü Azərbaycanla, Rusiyadan və yaxud da ki Ermənistandan qat-qat bahadır. Azərbaycanla niyə bahadır? Çünki Azərbaycanda, bahadı? Azərbaycan'da monopoliyadır. Rusiyada bu monopoliyalar yoxdur. Rusiyada təkcə 100 nəfər, 1000 nəfər gətirə bilər ora, amma Azərbaycanda isə işte, bunlar hamısı 1 nəfər gətirə bilər. O da Paşa Holdingdir. Paşa Holding gətirə bilər hər şeyi və bütün hər şeyə onlar nəzarət edir. Mən bu yaxınlarda bu Azersunla bağlı bir araşdırma apardım, bu 2 gün bundan əvvəl. Azersun Holding deməli bütün Azərbaycanı əhatə eləyir. Sonra sonra mən belə e, diqqət etdim ki, soruşdum bir çox insanlara, belədirsə Təsis Paşa Holding idi, Azər Holding də var axı. Azərsum da var. Dedilər Azərsum da Paşa Holding idi. Başqa bir kəsin dedi. Hamısı, hamısı da bunların içindədir. Baxın, belə bir cəmiyyətdə yaşayırıq biz. Belə bir vəziyyətdə yaşayırıq. PKK ölkəni sarıf, PKK Kürd mafiyası ölkəni sarıf, yezdi kürtlər bir deyəndə mən kimlərdir, kim nədir? Ölkəni sarıflar bütün rəhbərlərlərlərinə və polislə insanlara işgəncə verirlər. <laughs> qanun hamısının qanun olması və bizim istədiyimiz, bizim mübahisə apardığımız Azərbaycan da qanunlara şah olması istəyirik biz. Şahın qanun olması istəmirik. Bax orada biz nəyi tətbiq eləyəcəyik? İstəyir hakimiyyətə kim o olsun. Xalqın hakimiyyəti olanda biz Gözəl təhlil sistemi tətbiq ediləcək. Gözəl səhiyyə sistemi tətbiq ediləcək. Gözəl polis sistemi tətbiq ediləcək. O polis sistemi ki şəffaflıq olsun. O polis yo polis vətəndaşa aparıb içəridə onun deməli bütün kamera altında olmalıdır hər şey. Hər yer kamera olmalıdır ki heç bir zaman polis orada tualetdən başqa başqa yerdə hər yerdə kamera olmalıdır. Ki, polis kimsəyə çıtma vura bilməsin. Niyə? Çünki cinayətin cəzası döyülmək deyil. Cinayətin cəzası həbsdir. Azadlıqdan məhrum olunmalıdır. Dünyanın hər yerində elədir, bizdə də elə olmalıdır. Poliste işleyen insanların hamısı gözü çölü geldiler. Niye gözü olma olmalı? Poliste işleyen insanlar, <laughs> insanlar yüksek maaş almalı ve layıkatla kanunla hizmet edilmeli. Ba Asım bakın ıı, polis hakkında kanunu. Görün harada yazılıb ki ben İlham Əliyev'e hizmet edilmeliyim. Görün harada yazılır ki benim reisimin kanunsuz tapışıqları əmər eləməli. Varsa əmər eləyin. Ama bize de gösterin. Deyin ki, bak, burada yazılır ki, benim reisimin kanunsuz göstereyim, ben əmər eləməli. Burada yazılır ki, ben İlham Əliyev'e mafiyaya xidmət eləməli. Göstereyim, biz de bilet deyelim ki, kardeş, düz deyirsiniz, kanun belə yazılır. Və o kanun dəyişməsinə çalışaq. Ama o kanun dəyişməyə ihtiyac olsun ki, elə bir şey məsələ yoxdur. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.